Bugün yanımıza yakınlaşır Hammer H3. Maşın diagnostik edilən vaxtı maşında Volkswagen YG ilə bağlı problem vermişdi. Bu maşınlarda deməli Volkswagen nə halda aşıqqa verir, kənardan kollektora hala daxil olanlara aşıqqa verir. Aslında ki YG çox bərbad vəziyyətdədir, durum bağlayıbdır. Bu halda YG ilə açıqlananda kollektora giren havanı düzgün hesaplaya bilmir Volkswagen. Ona göre de Volkswagen aşıqası verir. Sveçalarda heç bir bəyatan vəziyyətdə deyil. Onun üstünə deməli bir dənə orijinal sveça qoyulubdur. Orijinal sveça deyil. Baxsaz baş platini. Yəni bunda alışma düzgün getmir. Saralmış vəziyyətdədir. Amma orijinal sveçada təmiz qalır. İnşallah bunlar yığılandan sonra yığılacaq üstünə. Sizdə də bu kimi problemlər olsa, buyurub yaxınlaşa bilərsiniz.